Türkiyədə 28-ci çağırış parlament seçkilərində Nazirlər Kabinetinin 15 üzvü və vitse-prezident Fuad Oktay deputat seçilib. Bu barədə Anadolu Agentliyi məlumat verib. Fuad Oktayın namizədliyi Ankaradan irəli sürülüb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Antalya'dan, Milli Müdafiə Naziri Hulusi Akar isə Kayseri'dən milletvekili seçiliblər. Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank, Enerji və Təbii Sərvətlər Naziri Fatih Dönməz, Ədliyyə Naziri Bekir Bozdağ, Ailə və Sosial Xidmətlər Naziri Dərya Yanıq, Ətraf Mühit Şəhərçilik və İqlim Naziri Murad Kurum, Təhsil Naziri Mahmud Özər, Gənclər və İdman Naziri Mehmet Muharrem Kasapoğlu, Ticaret Naziri Mehmet Muş da parlamentdə təmsil olunacaqlar. Qeyd edək ki, Xəzinə və Maliyyə Naziri Nurəddin Nebati, Daxili İşlər Naziri Süleyman Soylu, Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlu, Kənd Təsərrüfatı və Meşəçilik Naziri Vahid Kirişçi, Əmək və Sosial Müdafiə Naziri Vedat Bilgin Ankaradan deputat seçiliblər. Bildirək ki, səslərin sayılması prosesi davam edir. Son məlumatlara görə Hakim Ədalət və İnkişaf Partiyasından 266, Cümhuriyyət Xalq Partiyasından 168, Yaşıl Sol Partiyadan 62, Milliyyətçi Hərəkət Partiyasından 51, İyi Partiyadan 44, Yenidən Rifah Partiyasından 6, Türkiyə İşçi Partiyasından isə 4 millət vəkili yeni parlamentdə təmsil olunacaq.